Yaşım artılmamış aşkım sessizliğe yakın. Kim bilir kaç yüzyıldır sarılmamış kollarım. Sisliydi kirpiklerin ve gözlerin yağmur mu? Yorulmuşsun, hakkını almış yılların. Lopa-lopa yağan qara el arasında bədii ədəbiyyatda quşbaşı qar deyirlər. Belə lopa-lopa yağan iri quşbaşı qar görəndə Allah rəhmət eləsin mərhum şairimiz Məmməd Aslanın bir şeiri yada düşür. Şair yazır: Ərzurumun cədiyinə varanda onda gördüm lopa-lopa qar gəlir. Lələ dedi, gəl bu yoldan qaydaq. Dedim lələ, qeyrətimə ar gəlir. Lələ dedi, gəl bu yoldan qaydaq. Dedim lələ, qeyrətimə ar gəlir.